erməni işğalında olan Talış kəndi ətrafındakı yüksəklikləri azad etdikdən sonra indi əksinə ermənilərdə olan Talış kəndi bizim mövqelərdən aşağıda qalıb. Bizim əldə etdiyimiz yüksəkliklərdən əvvəl kəndlərimizi vururdular. Qaçarkən əşyaları və sənədlərini də qoyub qaçan erməni əskərlərin əvvəl yerləşdiyi mövqelərdə, yəni bizim əzəli torpaqlarımızda olmaq həyəcanını yaşamaq çəkiliş qrupumuza da qismət olub. İzləyək. 2 gündür Azərbaycan-Ermənistan qoşunların təmas xəttində hərbi əməliyyatların dayandırılması barədə tərəflər arasında razılıq əldə olunsa da, Ermənistan ordusu buna əməl etmir. Həmçinin qarşı tərəf aprelin 2-dən 5-nə qədər davam edən hərbi əməliyyatlar zamanı Azərbaycan ordusunun əldə etdiyi mövqeləri geri qaytardıqları barədə əsassız və yalan məlumatlar yaymaqda davam edir. Əsl həqiqəti görmək və Azərbaycan tamaşasına çatdırmaq üçün birbaşa cəbhəyə yollandıq. Çəkiliş qrupumuzu müşayiət edən zabit təqribən 200 metrdən sonra azad olunmuş əraziyə daxil olacağımız barədə məlumat verir. Gördüyünüz kadrlar vaxtilə Ermənistan ordusunun istehkam xətti olub. Düşmənin keçilməz sədd adlandırdığı bu yeri biz hərbi avtomobillə keçirik. Daha 2 kilometr getdikdən sonra bizi qalib ordunun əskərləri qarşılayır. Hər birinin üzündə fərəh və qürur hissi görürük. 24 ildir Azərbaycanlı ayağı dəyməyən ərazidəki ən uca zirvədə isə layiq olduğu bayraq dalğalanır. Hazırda biz Talış kəndi ərazisindəki yüksəkliklərdəyik, hansı ki 5 gün öncə burada Ermənistan ordusu mövqeylənmişdi. Artıq Azərbaycan ordusu yüksəkliyi ələ keçirib və Azərbaycanın bayrağını ən yüksək təpəyə sancıb. Əhval ruhiyyəsinin yüksək olduğu hər halından hiss olunan Azərbaycan əskəri artıq yeni mövqelərində möhkəmlənir. Onlar öz mövqelərini atıb qaçırdılar, biz də irəliləyirdik. İşlər gedir, qazıntı işləri gedir. Bacardığımız qədər möhkəmləndirir mövqeləri. Bu tanklarla biz sübut elədik, bütün erməniləri sübut elədik ki, Azərbaycan silahlı qüvvələri, Azərbaycan tankçıları nəyə qadirdir. Hal-hazırda tanklarımızla durduğumuz mövqe 23-24 ildə Azərbaycanın ayağı dəyməyən torpaqlardır. Biz bundan da irəliyə getməyə hazırıq və gedəcəkdir. Əhval-ruhiyyə necədir? Əhval-ruhiyyə bütün şəxsiyyətdə yüksəkdir. Çəkiliş zamanı Ermənistan silahlı birləşmələri Azərbaycan ordusunun yeni mövqelərini atəşə tutur. Azərbaycan əskəri isə məğlub Ermənistan ordusunun pərakəndə atəşini mərdliklə qarşılayır. Cavab atəşi açmır, sadəcə hazır vəziyyətdə gözləyir. Gel bura səngərə! Qaç git səngərə! Çəkiliş qrupumuz irəlidə daha bir tərk edilmiş erməni mövqeyinə yaxınlaşır. Ətrafda Ermənistan əskərinin təlaşdan atıb qaçdığı sursat və yeşikləri, erməni dilində yazılmış sənədlər diqqətimizi cəlb edir. Gördüyünüz bu tikili vaxtilə Ermənistan silahlı qüvvələrinin mövqeyi olubdur və biz həmişə bu tikilini sizə uzaqdan, yəni Tapqaraqoyunlu kəndindən təqribən 2 kilometr yarım uzaqlıqdan göstərməyə çalışmışıq. İndi biz həmin mövqeyin içərisinə girəcəyik. Yenə bizi qalib ordunun əskərləri qarşılayır. Axşama doğru geri dönürük. Azərbaycan əskəri isə işğal altındakı əraziləri azad etmək üçün döyüş əmri gözləyir.